Ən çox soruşulan suallardan biri də doktor uşağın göbeğinde yırtıq var. Göbek pörtdüyüb çıxır bağırsaqlar daha doğrusu qarın dərisinin altına. Bu qorxulu bir şeydir mi? Ciddi bir xəstəlikdir mi? Sualı gəlir. Yeni doğulmuş körpələrdə bəzən göbək kanalının çevrəsindəki həlqə yumuşaq ola bilir. Xüsusilə erken doğulmuş uşaqlarda bundan daha çox qarşılaşırıq. Bəzən belə durumlarda altta anadan gəlmə zobu olan uşaqlarda da bu tərz durumlarla qarşılaşırıq. Yəni göbək yırtıqları deyirlər bunlara. Göbək yırtıqları çox vaxtı cərrahi müdaxilə ehtiyacı olmayan, zamanla 2-3 yaşında öz-özünə toplayan xəstəliklərdir. Göbək yırtıq olan uşaqda, xüsusilə də qəbizlik varsa bu uşaqlarda anadan gəlmə zob kimi xəstəlikləri dışlamaq lazımdır. Göbək yırtıqların boğulması ilə çox nadir qarşılaşırıq. Ona görə genelde göbək yırtığı olan xəstələr izlənir ya pediatr tərəfindən ya uşaq cərrahi tərəfindən izlənir. Tiroidlərində zob ilə əlaqədar bir problem yoxsa əlavə bir şey olunmur. Çox nadirən cərrahi, çox geniş yırtıqlarda, çox nadir boğulma olur ki, belə durumlarda cərrahi müdaxilə gerekir. Onun xaricində tiroidləri, yəni anadan gəlmə zobla əlaqədar bir problem yoxdursa, belə xəstələrdən qorxmamaq izləmək lazımdır.